Elektron səhiyyə mobil tətbiqi vasitəsilə xəstəlik vərəqəsinin elektron sürətini əldə edə bilərsiniz. Elektron səhiyyə mobil tətbiqini Android və iOS əməliyyat sistemlərindən yükləmək mümkündür. Tətbiqi yükləyib şəxsi hesabınıza asan login vasitəsilə daxil ola bilərsiniz. Tətbiqə daxil olduqdan sonra ilk açılan səhifə ana səhifə interfeysidir. Ana səhifədə vətəndaşın sağlamlıq məlumatları, müraciətlərin statusu, seçilmiş xidmətlər və məlumat xarakterli bölmə yerləşdirilmişdir. Ana səhifənin menyu hissəsi 4 hissədən ibarətdir. Hesabım. Hesabım bölməsində ayarlar, məlumat və bildirişlər, eləcə də tətbiq etmə haqqında məlumatlar öz əksini tapır. Xidmətlər. Xidmətlər bölməsində vətəndaşlar, həkimlər və sahibkarlar üçün Səhiyyə Nazirliyi tərəfindən təqdim olunmuş elektron xidmətlər mövcuddur. Vətəndaş xəstəlik vərəqəsinin elektron sürətini əldə etmək üçün ana səhifənin sağlamlıq məlumatların bölməsindən Ey sənədlərim səhifəsinə keçid etməlidir. Açılan siyahıdan müvafiq olaraq elektron xəstəlik vərəqəsi seçilir. Növbəti səhifədə tibb müəssisəsi tərəfindən vətəndaşa təqdim edilən xəstəlik vərəqələri əks olunur. Buradan müraciətlərin statusu ilə tanış ola, paylaşa və PDF formatında yükləyə bilərsiniz. Gücləndirilmiş elektron imza ilə imzalanmış xəstəlik vərəqələrinin həqiqiliyini formanın üzərində yerləşdirilmiş QR kod vasitəsilə yoxlamaq mümkündür. Əlaqə bölməsi vasitəsilə yaranan sual və təkliflərinizi Səhiyyənin informasiyalaşdırılması mərkəzinə ünvanlaya bilərsiniz.